Torpaqlarımızın qorunması, vətənimizin müdafiəsi uğrunda canından, qanından keçərək şəhidlik zirvəsinə ucalmaq ən böyük şərəf və qürurdur. 44 günlük müharibə Azərbaycan dövlətinin ərazi bütövlüyünü bərpa etdi, torpaqlarımız işğaldan azad olundu. Biz bu qələbəmizi 2783 şəhidə borçluyuq. Belə şəhidlərimizdən biri də Beyləqan rayon, Milabad kəndində anadan olmuş Nəsirov İlyas Arzuman oğludur. O, 4 iyul 1985-ci ildə anadan olmuşdur. Əslən Cəbrayıl rayonunun Süleymanlı kəndindən olan qəhrəmanımız, vilayət Cəfərov adına Milabad kənd orta məktəbini bitirmiş, 2002-ci ildə hərbi xidmətə yollanmışdır. Kəşfiyyat bölüyündə xüsusi təlim keçmişdir. O illər ərzində intizami ilə seçilən İlyas 2007-ci ildə hərbi xidməti başa vursa da, hərb sənətinə ruhən bağlılığını hiss edir və daha da mükəmməl biliyə sahib olmaq üçün müdavim təlimlərə başlayır. Daha sonra en sayılı hərbi hissədə kəşfiyyatçı vəzifəsində çalışır. İşlədiyi müddətdə kiçik çavuş rütbəsinə yiyələnir. İlyas vaxtının çox hissəsini gecə kəşfiyyatı təlimlərinə sərf edirdi. Aprel döyüşlərində yaralı komandirini mühasirədən xilas etmişdir və bu kimi başqa igidlikləri çox idi. Lakin heç vaxt özü haqqında danışmağı sevməzdi. Çox sadə, mərd insan idi. Həmişə özündən başqalarını daha çox düşünürdü. O, aprel döyüşlərində göstərdiyi şücaətə görə Azərbaycan Respublikasının prezidentinin 2016-cı il 19 aprel tarixli 1967 nömrəli sərəncamı ilə İgidliyə görə medali ilə təltif olunmuşdur və bu mükafatı ona İlham Əliyev şəxsən özü təqdim etmişdir. İkinci Qarabağ müharibəsində də İlyas bir an belə geri çəkilmədi. Həmişə peşəkar bir kəşfiyyatçı kimi öndə getdi. Cəbrayıldan başlayaraq Xankəndi, Şuşa istiqamətində gedən qızğın döyüşlərdə iştirak etdi. İlyas 21 oktyabr 2020-ci ildə şəhidlik zirvəsinə ucaldı. Qürurumuzu dirçəldən, vətənimizi bütövləşdirən, sevinç hissimizi bizə qaytaran və alnımızın ləkəsini silən qəhrəman şəhidimizin ruhu qarşısında baş əyirəm. İlyas öz sözünü deyir, öz intiqamını alır. Onun xidmətləri unutulmayacaqdır. O heç vaxt yaddan çıxmayacaqdır. Ölüm sevinməsin qoy. Ömrünü ver bir bada. El qədrini canından daha əziz bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər.